Poliklinikalarda növbə ilə bağlı problemlərin yaşandığı barədə sosial şəbəkələrdə videolar yayılıb. Vətəndaşların sözlərinə görə yaranan problemlər səbəbindən bəzi tibb müəssisələrində sıxlıq müşahidə olunur. İddia edilir ki, xüsusilə 7 nömrəli şəhər poliklinikasında və Binə qəsəbəsində yerləşən 4 nömrəli Birləşmiş Şəhər xəstəxanasında pasiyentlər bəzən saatlarla növbə gözləməli olurlar. Səsləndirilən iddialar nə dərəcədə həqiqəti əks etdirir? Problemin əsas səbəbi nədir? Sevinç Vaqif qızı araşdırıb, izləyək. Siz burada dayanmışsınız, hər şeyə nəzarət edirsiniz. O xanım məsəl sırada hamıdan qeyri-qanuni vəsiqəni götürdüb, keçirdib. O xanım sizi keçirdib. Bu qədər cəmaət burada dayanıb. Vətəndaş qeydiyyat şöbəsinin əməkdaşlarının növbəllik qaydasını pozmaqda ittiham edir. Nəzarətçi isə pasiyentlər arasında növbə sistemini nizamlanmağa çalışır. Görüntülər paytaxtın Xətai rayonunda yerləşən 7 nömrəli şəhər poliklinikasında qeydə alınıb. Vətəndaşlar iddia edirlər ki, poliklinikada bəzi günlərdə saatlarla növbə gözləməli olurlar. Qaldırırlar ki, 2 manat pul alır, xanım orada dayanır, xanımı çağırır. 50 nəfər adam dayanıb, nəyə görə? Çünki bu gözünə gördüyünü nə bilirsən ki, elə şey yoxdur. Məsələyə aydınlıq gətirmək üçün 7 nömrəli şəhər poliklinikasına üz tutduq. Əvvəlcə görüntülərdəki növbəllik sistemini tənzimləməyə çalışan poliklinika əməkdaşını dinlədik. Sistem işləyirdi. Sistem işləyir, bəli. Növbə aparatı da yoxdursa, növbəyə riayət eləmək lazımdır, bu məlum məsələdir. Növbə aparatınız nəyə? Bəli. Növbə aparatı deyiblər ki, hər yerdə qurulacaq. Yəni növbəli şəkildə poliklinikalarda. Poliklinikaya müraciət edən vətəndaşların da fikrini dinlədik. Məmnun qalan da vardı, saatlarla gözləməkdən yorulan da. Növbə də var, növbə var, girdim də deməli, növbə var. Diqqət olunur, yoxsa növbə pozulur? Diqqət kim nə istəyir gedir də. Yoldaşım onkoloji xəstədir, elə 2 gün Allah şəfa versin. Növbəsi də yola salırlar, növbə ilə də sağ olsunlar. Qan etməyən dərmanların yuvanması da vəssalam. Qalan şeydə heç nə bir iradımız yoxdur. Oxşar görüntülər Xəzər rayonu Binə qəsəbəsində yerləşən 4 nömrəli Birləşmiş Şəhər xəstəxanası ilə bağlı da yayılıb. Burada bütün südçülükdür, nə bilim, harada yığılıb bura. 10.000 adam yığılır. Səki dərman almağa gəlmişik, şəkər dərman. Budur, vaxt əlimə baxın. 213-cü adamam. Mən deməli 4 gün gözləməliyəm ki, dərman alım. Bu əziyyət çəkirik. Səhərdən 3-4 saat, 5 saat oturub dayanmaq olar. Bunu həll eləmək lazımdır. Növbə necə tənzimdir? Növbə olarlıq deyil, işçilərlik deyil, burası adam çoxdur. Təbibdən sorğumuza cavab olaraq bildirildi ki, vətəndaşların həkim qəbuluna müraciət prosesini sürətləndirmək və səmərəli təşkilini həyata keçirmək məqsədi ilə onlayn növbə sisteminin tətbiqi istiqamətində işlər sürətləndirilib. Son aylar ərzində yeni klinika ilə yanaşı Abşeron rayon mərkəzi xəstəxanasında, Nizami tibb mərkəzində və kliniki tibbi mərkəzdə onlayn növbə sistemi tam olaraq istifadəyə verilib. Qısa zamanda digər tibb müəssisələrində də onlayn növbə sisteminin istifadəyə verilməsi nəzərdə tutulub. Sevinç Vaqif qızı, Vüsal Hüseynov, Xəzər xəbər.